İyun ayında Azərbaycanda qeydiyyatla bağlı 69.947 əcnəbinin müraciəti daxil olub. Dövlət Miqrasiya Xidmətinin məlumatına görə 2108 əcnəbi tərəfindən Azərbaycanda olma və müvəqqəti və daimi yaşama qaydalarına əməl etmədən inzibati qanunvericiliyin tələblərinin pozulması halları müəyyənləşdirilib. Onlardan 20-sinin Respublika ərazisindən müvəqqəti və ya daimi yaşamaq üçün əsas verən sənədlər itirildiyindən yenisi ilə əvəz olunub. Ay ərzində həmçinin 137 nəfərin cərimə tətbiq edilməklə ölkə ərazisində yaşamaları ləğallaşdırılıb. 1653 əcnəbinin Azərbaycan Respublikası ərazisini 48 saat ərzində tərk etmələri, 298 əcnəbinin isə inzibati qaydada ölkə yurdlarından kənara çıxarılmaları barədə qərarlar qəbul olunub.